Siz bilirdiniz ki, yexət felini üç zamanda da istifadə etmək daha asandır, nəinki içi felini. Niyə belə deyirəm? Yexət felini çoxlarınız bilirsiniz ki, miniklə gedəndə istifadə olunur. Məsəl üçün, keçmiş zamanda biz deyəcəyik ki, yəni yexal, yexala, yexali deyəcəyik, düzdürmü? Yəni göstərirəm burada sizə keçmiş, indiki, gələcək zamanda necə olacaq. İndiki zamanda gördüyünüz kimi ya yedu, ты едешь, on ana едет. Və gələcək zamanda sadəcə qarşısına indiki zaman kimidir, rahat yaddaşınızda qalmaq üçün. İndiki zaman kimidir, sadəcə qarşısına po əlavə edirsiniz. Yəni indiki zamanda siz deyirsiniz ya yedu, gələcək zamanda sadəcə qarşısına po əlavə edəndə olacaq poyedu. Nə bilim, ты едешь, gedirsən hal-hazırda, pojedешь ucu olacaq gedəcəksən, gələcək zamandan danışanda. Məsəl üçün, dünən hara gedirdin? Kuda ты вчера ехал? Və yaxud yexala baxır, sualı kimi ünvanlayırsınız. Və yaxud, məsəl üçün, deyirsiniz ki, mən gedirəm dostlarım gilə. Я еду к друзьям. Gələcək zamanda isə götürək ki, mən 1 saatdan sonra işə gedəcəm. Я через час поеду на работу. Yəni fellərdə 100 dəfə demişəm, yenə də təkrarlayıram ki, xahiş edirəm, Azərbaycan dilində ifadə edəndə fikir verin zamanlara. Hansı zamandadır? O zamanı tamamlayandan sonra, tam tapıb əmin olandan sonra başlayın cümlə qurmağa. Onda demək olar ki, 70-80% səhviniz az olacaq. Uşaqlar, siz də müəllimsiz, sıfırdan B2 səviyyəsinə kimi qalxa bilərsiniz. Heç kimin köməyi olmadı. Necə? Bu WhatsApp nömrəsinə kitab sözü yazın, sizə məlumat verəcəyik.